Salam hörmətli dinləyicilər, bugün biz sizinlə dərsimizdə hazır məhsulun anbara verilməsini keçəcəyik. Gedirik sənədlər. Mallar. Burada görürük hazır məhsulu anbara ver. Buyurub belə bir pəncərə açılır bizdə. Burada bizdə tarix göstərilir, hansı gündür, qoy qalsın bugün. Ve dikkatli olun. Hansı ambara bunu yüklüyüksə, yəni ki, məhsul. Məhsul odur ki, bizim tam ki, seximizdə hər hansı bir yerdə işlədirik. Orada istehsal edirik. Və yaxud da çörək pişirir. Tamam. O bizim istehsal elədiyimiz məhsul sayılır. Nə istehsal ediriksə. Həm məhsulu bizdə nə qədər ambar varsa, hansı ambara yığırıqsa, onun adını dəqiq yazmalıyım. Hemen götürdüm əsas ambar. Yəni, buradan knopkanı vururam, gedirəm məhsul, biz de burada bir tane qara çörək əlavə eləmişik. Enter, miqdarını göstərirəm, 200 ədəd, buradan avtomatik olarak birinin qiymətini göstərir, məbləğ göstərir, 30 manat. Yəni, burada da yaza bilərsiniz, nə istəyirsiniz? OK, privacy document, bəli. Ki verim, burada provodkaya baxırıq biz. Elə bir vaxtda olur ki, bir S-də proqramda yazmaqdansıdır. Burada 37.40 yox, 20.40 olur. İndi isə gedək biz yoxlaya. Hesab 40. OK. Burada göstərir ki, qara çörə məbləğ nə qədədir, miqdar 200 ədəddir. Ki verir, hansı ambardadır, o ambarda göstərir. Məhsulu da satışa verəndə çaşmayın, yəni gedirib bu tərəfə mallar, malların məhsulların yüklənməsi necə var eləncə, burada. Yəni, indi mən burada doldurmuram bunları. Yəni, bir dəfəli bura keçirəm. Gedirəm, məhsul seçirəm. Qara çörək. Və hamısın məbləği görürsən. Nə qədər miqdar satırıqsa, tam 100 ədəd. Buradan hamısın görürük. İndi mən bunu eləməyəcəm. Eyni variantdır bu. Diqqətinizə görə çox sağ olun. Gələn dəstərək.